Koronavirus dünya iqtisadiyyatını, eləcə də Azərbaycan iqtisadiyyatına zərər vurmaqda davam edir. Ölkə iqtisadiyyatı ilk zərbəni neftin qiymətinin kəskin düşməsindən alsa da, görünən odur ki, bu hələ son deyil. Artıq su və qurudan olan qonşularımız sərhədlərini tam da olmasa qismən bağlayıb. Bu da o deməkdir ki, idxal və ixrac əməliyyatları axsamaqdadır. Rəsmi olaraq İran və Gürcüstanla sərhədlər bağlıdır. Xəzər dənizi ilə qonşu olan Qazaxıstan isə koronavirus təhlükəsi səbəbindən bugün həm İranla, həm də Azərbaycanla sənişin daşıma istiqamətində sərhədləri bağlayıb. İqtisadçı Qubad İbadoğlu mövcud vəziyyəti sosial şəbəkə hesabında belə şərh edib. Stat. Rusiyanın da analoji addımlar atması, tranzit nəqliyyat dəhlizlərinin kəsişdiyi, eləcə də Novruz bayramı ərəfəsində ən çox turist qəbul etdiyi Azərbaycanın iqtisadiyyatına, istehlak bazarına əhəmiyyətli dərəcədə mənfi təsir göstərəcək. Görünür ki, yaxın gələcəkdə iqtisadiyyatda problemlər yalnız ucuzlaşan neft qiymətlərinə görə deyil, həm də məhdudlaşan ticarət, turist və nəqliyyat əlaqələrinə görə artacaq. Odur ki, mövcud və gözlənilən çətinlikləri nəzərə alaraq, iqtisadiyyatda təxirəsalınmaz tədbirlər proqramı işlənməlidir. Statın sonu. Rəsmi statistik rəqəmlərə görə təkcə ötən ayda ölkəni 410 əcnəbi tərk edib. Daşınmaz əmlak almaq üçün ölkəmizə gələn əcnəbilərin sayında da kəskin azalma var. Buna görə də bu əmlakların orta qiymətlərində də eniş müşahidə olunmaqdadır. Əmlak bazarı üzrə ekspert Nüsrət İbrahimli məsələ ilə bağlı mətbuata açıqlamasında bildirib ki, kirayə mənzil bazarında da qiymətlər azalıb. Stat. Ötən ay mənzil bazarında qiymətlər 6,82% aşağı düşüb. Mənzilin orta qiyməti 601 manatdan 560 manata inib. 1 kvadrat metri 9,44 manatdan 9,4 manata düşüb. Yəni 4,14% qiymət azalması müşahidə olunur. Statın sonu.